Məktəblinin dostu və asan xidmətlə birgə keçirilən Şanlı Bayrağın foto müsabiqəsi yekunlaşıb. Bakı şəhər üzrə 31 ümumi təhsil məktəbinə əhatə ilə müsabiqənin keçirilməsində əsas məqsəd 9 noyabr Dövlət Bayrağı gününü təbliğ etmək, şagirdlərdə bayrağa hörmət və sevgi hissini aşılamaq, həmçinin onların istedadını üzə çıxarmaq, vətənpərvərlik duyğularını yaradıcı formada ifadə etmələrinə şərait yaratmaqdır. Şanlı Bayrağım adlı foto müsabiqənin final mərhələsi çərçivəsində 31 foto şəkildən ibarət sərgi də təşkil edilib. Bakıdakı 20 nömrəli məktəb liseyində Şanlı Bayrağın foto müsabiqəsinin son mərhələsi qaliblərin mükafatlandırılmasına həsr olunan tədbir keçirilib. Tədbirdə Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Məhəbbət Vəliyeva çıxışında xalqımızın maddi, mənəvi zənginliyini, rəngarəngliyini ifadə edən atributların nəsillərdən nəslə keçərək günümüzə gəlib çatdığını və ədəbi müstəqilliyimizin müqəddəs rəmzinə çevrildiyini vurğulayıb. Azərbaycan Prezidenti İlham Əliyevin Dövlət Bayrağı gününün təsis edilməsi haqqında 2009-cu il noyabrın 17-sində imzaladığı sərəncamın tarixi əhəmiyyətindən söz açan Məhəbbət Vəliyeva, bayrağın millətin varlığını, mövcudluğunu sübutu, müstəqil dövlət qurmaq və ona sahib çıxmaq bacarığının əsas göstəricisi olduğunu deyib. Digər çıxış edənlər Asan Xidmətin İnsan Resursları və Təlim Şöbəsinin müdir müavini Cahangir Hacıyev, Məktəblinin Dostu layihəsinin rəhbəri Rüstəm Ağayev, məşhur idmançı Rəsul Çınayev və başqaları müsabiqəyə təqdim olunan fotolarda şagirdlərin vətənə, torpağa, bayrağa olan münasibətlərinin dolğun şəkildə əks olunduğunu deyiblər. Daha sonra müsiflər heyətinin seçimi əsasında 3 ən yaxşı foto şəkil müəyyənləşdirilib. Müsabiqənin nəticələrinə əsasən paytaxtın 20 nömrəli məktəb liseyinin şagirdləri 1-ci, 61 nömrəli məktəbin şagirdləri 2-ci, 194 və 317 nömrəli məktəblərin şagirdləri isə 3-cü yerə layiq görülüblər. Sonda qaliblər xüsusi hədiyyələrlə mükafatlandırılıb.